Salam əziz 4-cülər, hörmətli müəllimlər və valideynlər. 4-cü sinif riyaziyyat kitabından izahlara davam edirik. Mövzumuz vurma və bölmə əməlləri, tənliklər. Yəni əsas mövzumuz tənliklərdir. Eee, bundan öncəki mövzularda vurma və bölmə haqqında ayrı-ayrılıqda danışdıq. Eee, vurma haqqında, vurmanın komponentləri ilə tanış olduq. Hansılardır? Vuruq-vuruq hasil edir. Bölmənin komponentləri ilə tanış olduq. Hansılardı? Bölünən, bölən və qismətdir. Bir idi ki, vuruluqlardan birini tapmaq üçün hasili məlum vuruğa bölürdük. Yəni bu aqta danışmışdıq. Bölünəni tapmaq üçün nə edirdik? Qisməti bölənə vururduq və böləni tapmaq üçün bölünəni qismətə bölürdük. Bu aqta məlumat vermişdik. Bu gün vurmanın və bölmənin qarşılıqlı əlaqəsindən istifadə edərək tənlik qurarıq. Və bunu da demişdik ki, xatırlayırsınız, demişdik ki, bölmək vurmanın tərsidir. Yəni ki, vurma vurğulardan birini tapmaq üçün nə edirdik? Hasili məlum vurğa bölürdük. Yəni bölmədən istifadə edib digər vurğu tapırdıq və yaxud da Nərdə bölləri tapmaq üçün gördünüz ki, qisməti vuruğa vurmaq lazımdır. Bunların qarşılıqlı əlaqəsi nə yaradır? Tənlik yaradır. Və tənlik həmin o bizə məlum olmayan vuruğu tapmaq üçün, bizə məlum olmayan bölünəni, böləni tapmaq, yəni məlum olmayansa deməli məhsuldur. O məhsul məçulun tapılması tənlik adlanır. Tənlik nəyə deyilir? Məçulu olan bərabərlik. Məçulu, məçul yəni ki, məlum olmayan hər hansı bir ə deyək ki, vuruq olsun, toplanan olsun, çıxılan olsun. Ə, bunu tapmaq üçün nə edirik? Məçulla işarə edirik və bu məçul olmalıdır. Birdə bərabərlik olmalıdır. İkisi də ol. Əgər biri varsa, biri yoxdusa, deməli bu tənlik deyil, məçulu olan bərabərliyə deyilir ə, və ə, tənlik tapmaq üçün biz nə edirdik? Məsələn ki, çıxma və toplamağa aid keçəndə bunların qarşılıqlı əlaqəsindən istifadə edirdik. Burda da tənlikləri yerinə yetirmək üçün vurma və bölmə olan ifadələrdə də nə edirdik? Vurma və bölmənin qarşılıqlı əlaqəsindən istifadə edirdik. İndi keçək əsas mövzuya. Nümunə verib görürsüz, iki nümunə ver. Birincisinə yazır ki, tanış olaq. Yazıq tənlikləri vurma və bölmənin qarşılıqlı əlaqəsindən istifadə etməklə həll edin. Sanki bir çalışmadır. Və A variantında görürsüz 9 vurulsun N bərabərdir 54. Biz nə eləməliyik? N-i tapmalıyıq. N nəyə bərabərdir? N burada vuruqdur. Nə demişdik? Demişdik ki, vuruğu məlum olmuyor. Yəni məçul vuruğu tapmaq üçün eyni iri hasili məlum vuruğa bölürük. Burada da bölüb lər N-i tapıblar. Deməli 54 bölünsün 9 bərabərdir 6 eləyir. Deməli n nəyə bərabərdir? 6-ya bərabərdir. Burdan da artıq n-in qiymətini tapmış oldu. İkinci variantda da 72 bölünsün, yəni bölmə əməliyyatına aiddir. 72 bölünsün n bərabərdir 9-dur. Yazır ki, 9-u n-ə vursaq 72 alınacaq. Çevirdikmi? Elə bir ki, burada nəyidir? ə vuruğ elə ki məhsul vuruğa çevirdik. Məhsul vuruğunu da tapmaq üçün nə elədik? Yenidə 72-ni bölürük nəyə? Məlum vuruğa, 9-a böldük. E n-in qiymətini tapdıq ki, neçədir? 8-dir. Bax bu şəkildə e, və yoxlayırıq. Yoxlayanda 72-ni həqiqətən də 8-ə böləndə 9 alınır, 9 da 6-ya böləndə həqiqətən neçə? E, 9 da 6-ya vuranda 54 alınacaq. 2-də yazılır ki, məsələni tənlik qurmaqla həll edin. Artıq e, bu bir qədər e, məhsul e, vuruğu tapılması idi. Amma tənlik qurmaqla indi ki e, məsələ həll edirik. E, ifadəni e, tənlik e, tənli verilmişdi. Bu e, ifadəni yerinə yetirdi. Yəni tənlik yerinə yetirdi. Amma məsələni necə qururuq? Tənlik bax e, nümayəyə keçməzdən öncə deyim ki ümumiyyətlə biz məsələ verirsə bu məsələdə bir məhçul mütləq vardır. O məhçulu biz tapmalıyıq. O tapılacaq, ə, bizdən soruşulacaq məhçuldur. O məhçulu tapmalıyıq və o məhçulu biz ə, bilmiriksə, yəni bilmədiyimiz artıq nə olacaq, məhçul olacaq, bilənlər də məlumdur. İndi ə, tanış olaq məsələlə görək nə yəzi. Mağazanın vitrinində hər cərgədə 8 dənə olmaqla 56 oyuncaq düzdülər. Neçə cərgə oyuncaq var? vitrini hər cərgədə, hər bu cərgələr bilmirik axı. Bax bu cərgələr mütləq bilmədiyiniz nədir? Məhculdur. Burada məhcul o deməkdir ki, n ilə işarə edirlər və ya hər hansı bir hərflə işarə etmək olar. Ökman n ilə işarə olunacaq bir şeydə yoxdur. A olar, B olar, X olar, Y olar, istənilən bir hərflə işarə etmək, C ilə işarə etmək olar. İstənilən bir hərflə, latın qrafiyalı hərflə işarə etmək olar məhculu. Deməli burada nədir? Məlumdur ki, bu məhcul artıq ə, nədir? Cərgədir. Bax, cərgəni tapmırıq. Neçə cərgə oyuncaq oldu? Bax, bu tapmalı olduğumuz məhculdur. Nə diqqət yox. Deyir, hər cərgədə 8 dənə olmaqla 56 oyuncaq düzülür. 1 2 Hər cərgədə, yəni neçə dənə cərgə varsa, məhculdur ki, x-dir, y-dir, n-dir. Bax, ə, bu cərgələrin hər birində 8 dənə var. Deyək ki, 5 cərgə olsaydı Məsələn ki x olmasaydı, cərgəni bilisə 5 cərgədə hər cərgədə 8 dənə var. Deyəndə 5i vurardıq 8-ə, tapardıq ki 40 dənə oyuncaq var. Məsələn deyək də. İndi bilmirik cərgələri, onda nə edirik? 5-in yerində bilmədiyimizə görə deyək ki a-dır, a qədər cərgə var. Vurarıq neçisə 8-ə. Bu da bərabərdir oyuncaqların sayını tapardıq da burada oyuncaqların sayı da verilib də nisət də 56-dır. İndi görək ki burada da yəqin ki yazır ki cərgələrin sayını n hərfi ilə işarə etdikdə 56, yəni ki, yəni tənlik qurmasaq, tənlik qurmasaydı nə edirdik? Cərgələrin sayını tapmaq üçün nə edərdik? Oyuncakların sayını bölərdik nəyə? Hər cərgədə olan oyuncaqların sayına, yəni 8-ə bölərdik cərgələrin sayını tapardıq da 56 bölünsü 8 bərabərdir. Burada n nədir? Cərgələrin sayıdır fə aneyim bilər görürsüz ki n burada ə, cərgələrin sayıdır əlbəttə ki 56-nı nə edirik bölsək 8-ə yəni ki bütün oyuncaqları o hər cərgədə olan oyuncaqların sayına bölsək n-in qiymətini tapa bilərik ə, burada ə, Artıq bu şəkildə olarsa tənlik qurmaqla həll etmiş olmarıq, amma tənlik qurmaqla həll etmək istəyiriksə mütləq nə etməliyik? E, Vuruqlardan birini, məsələn ki, cərgəni nə etməliyik? Vurmalıyuq hər e, cərgədə olan oyunçuların sayını və cəmi oyunçuqların sayını almaq, yəni ümumi oyunçuların ə sayını almalıyıq və bunun üçün görürsüz aşağıdakı qaydaların hər hansı birindən istifadə edə bilərik. Diqqətli olaq. Bilirik ki, bax bu birinci olaraq qayda, bunun üçün tənlikdir. Bu sadəcə oyuncaqların sayını tapmaq üçün əvvəlki qaydalardan istifadə edirdik. Birbaşa oyuncaq deyiləmini cərgələrin sayını tapırdıq. Digərində hər cərgədə olan oyuncaqların sayını zərgələrin sayına, yəni zərgələrin sayının bir-birinə n-dir. Məculla vursaq nə olacaq? Bütün oyuncaqların sayını tapmış olarıq. Və ya həm də oyuncaqların sayını, yəni 56-nı zərgələrin sayına n-ə bölsək nəyi tap, ə, taparıq? Hər zərgədə bərabər olacaq birlikdə 8-ə bərabər hər zərgədə olan oyuncaqların sayına bərabər. Yəni bu şəkildə tənliklər qururuq. Və tənlikləri necə edirsiniz? Aşağıdakı kimi həll etmiş olursuz. Bu sizi e, çaşdırmış olmasın. Eee, yəni bir qədər çaşdırıcı olaraq bir neçə üsuldən istifadə edib. Bunlar sizi çaşdırmasın. İndi məsələlərin həlli zamanı məsələlər olacaq qarşınıza çıxdıqca necə tənlik qurulması lazım olduğunu deyərəm. Və burada yazılanlar əslində çox e, necə deyirlər? Qarışdırıcı şəkildə yazılıb və şagirdin bunu anlaması çox çətindir bəçədə məqsəd güdürlər ki, anlaya bilməsin. Sadə şəkildə va yəni yenə də deyirəm, əgər ki e cərgə bizdən nəyi soruşursa, nəyi bilmiriksə məsəldə. Məlum olmayan məçhuldur. Bax o məçhulu hər hansı bir hərflə işarə edirik və biz bilməliyik ki, sadəcə qaydanı bilməliyik. Qaydalar verildi məsələn ki, cərgədə olan məsələn 5 cərgə olsaydı, hər cərgədə 8 oyuncaq, digər dedik nədir? 5i vurarıq 8-ə. İndi cərgələri bilmirik. Dedik ki, A qədər cərgə var. A-nı vurarıq 8-ə də. Və bu şəkildə taparıq. Kesi çalışmalarara görə çalışmalarda nə yazır? 1-ci sınaqda yazır ki, hər bir tənliyə uyğun qarşılıqlı əlaqə ə, əlaqəli vurma və bölmə əməllərini yazın. Onların biri sizə in məhculunu tapmağa kömək edəcək. Nümunə 1: 5 vurulsun 1 n bərabərdir 125. 125-i 5-ə bölüb bərabərdir n. n bərabərdir 25. Bu 1-ci nümunə, 2-ci nümunə Mənə elə gəlir ki, ikinci ümldən istifadə etməyəcəyik, lazım deyil. Bu ə, sadəcə qarışdırıcı. 300, demək ki, 312-ni bölüb n-ə bərabərdir 3. Üç. 3-ü eyniyib vurub n-ə, yenə də vurma bax, elə ki, qaydı vuruğa qayıdır. Ehtiyac yoxdur buna. Ə, biz elə bunu bilirik ki, ə, böləni tapmaq üçün bölünəni nə edirik? Qismətə bölməlik. Bunu ə, Bak burada ikinci cərgədə olduğu şey. Yəni bax bu ikinci dəm üçüncü cərgə. İkinci cərgədə yazılanlara ehtiyac yoxdur. Yəni bunu e, bura yazmağın heç bir mənası da yoxdur. Ona görə də yazmaq lazım deyil. 1-ci e, nümunə e, vurmaya aiddir, 2-ci nümunə bölməyə aiddir ki, elə bölmə əməlinə aid olanı. İndi e, digər tərəfdən də bölünəli necə taparıq? Bax bunu da qaydası e, qarşımıza çıxdıqca izah edəcəm. Keçiriş birincisi elə bölünlərdi. Bax görürsüz burada, böllər məhsul böllər. Məhsul bölləri tapmaq üçün nə edirik? Sadəcə qisməti bölənə vurarıq. Yazırıq, burdan başdan yazıram. N bölünsün 4 bərabərdir 162. N bərabərdir 162 qismətdir. Vururuq bölən neçədir? 4-ə. N də bərabər olacaq 162-ni 4-də 2-ni 4-də vursaq neçə eləyəcək? 8 eləyəcək. 6-nı 4-də vursa 24, 4-ü yazırıq, 2 yadda. 4-ü 1-ə vursaq 4 eləyəcək, o da 2 elədi 6. Neçə elədi 648. Deməli n = 648. Yoxlamaq istəsək yazırıq 648 / 4. Bölüşdürdük 4-də görək ki, cavabı 162 alınırsa, deməli düz yazmışıq. Bu da yoxlaması. Keçiriş digər tərəfdən burda artıq ə, böləni tapmalıyıq. Yazırıq 145 bölünsün n bərabərdir 5. Məçul böləni necə tapırıq? Bölünəli qismətə bölürük. O zaman məçul bölən və bölən bərabərdir. Bölünən 145-dir. Bölürük 5-ə. n də bərabər olacaq 145-i 5-ə bölsək ə, 100 i 20 dəfə 45 də 9 29 29 cavabını almış olaruq. Deməli n bərabərdir 29. Yoxlamağı istəmiyib bizə nə yoxlamaq istəsə 145 bölünsün 29 bərabərdir 5 olacaq və ya hətta bərabər deyib bölmə bunu istəmirik çünki hələ ki biz iki rəqəmlə də bölməni də keçməmişik ona görə də bu yoxlama sözünə ehtiyac yoxdur yazmağa. Sadəcə n-in qiymətini tapmaq lazımdır ki n-in qiyməti n məçhulunu tapmağa kömək edəcəyiz. Biz də n məçhulunun nəyə bərabər olduğunu tapırıq. Artıq bölünləri necə tapmaq lazımdır? Böləni necə tapmaq lazımdır? Bu haqqında danışdıq. Vuruğu tapmaq haqqında deyək. Yəni ki burada nümunə vardı yerində. Yazır ki n vurulsun 8 = 344. Məhsul vurğu n-dir. Məhsul vurğu tapmaq üçün e, nəyin iri hasilini 344-ü bölürük məlum vurğu 8-ə. N nə bərabər olacaq? 344-ü 8-ə bölsək 4 dəfə 24, -də 3 dəfə elədirsə 40, 3 eləyir. 43 eləyirik. Deməli n bərabərdirsə 43-ə bərabər olacaq. Burada da n-in qiymətini tapmış olduq. Bu qədər. Digərləri də eyni şəkildə verilib. Bax burada 3 dənə də qaldı. Ki, bu üçünü siz həll edirsiniz. Çətinlik olarsa video izahı dinləyərsiz. Bax burada burdan öncəkiləri e biz e Məhsul böləni necə tapdıq? Bölünləni necə tapdıq? Vuruğu necə tapdıq? Sadə onlardan istifadə edib tapa bilərsiz. Keçirik növbə çalışma 2-ə. 2-də yazır ki, böləni tapın. Məhsul böləni necə tapırdıq? Demişdi axı. Bölünləni qismətə bölürük. Deməli 12-ni 3-ə bölərik. Burada 1-i yazaq nümunə. Bir xətt çəkəcib buradan aşağı. Deməli 12 bölünsün n bərabərdir 3. n bərabərdir bölünən 12-ni 12-ni bölürük qismətə 3-ə n-nə bərabər olacaq neçəyə 4 də. Deməli 12-ni 4-ə böləndə 3 elirik də həqiqətən. Daha sonra yazır 28 bölünsün a bərabərdir 4. a-naya bərabər olacaq məçul böləndir. Bölünə, böləni tapmaq üçün bölənəni 4-də bölərik 28, yəni qismətə bölərik. a da bərabər olacaq 7-yə. Digər 3 4 də qalıb. 4 dən tənlikdə siz yazmış olarsınız. Keçirik nəyə görə yazmırsınız? Müəllim biz kötü. Əgər başa düşmürüksə, mən onu yazmaqla bir şey tam olaraq başa düşməlisiz. 2 nümunə mənə elə gəlir ki, bəs eləyin. Hətta 1 nümunə belə bəs eləyəcək. Çünki bundan əvvəlki çalışmada yetərincə izah elədim. Amma yenə də bu çalışmada 1 2 nümunə yazdım ki, Nümunələrə baxıb öyrənmək lazımdır. Öyrənmirsizsə köçürməkdən bir şey çıxmaz. Keçiriş növbə çalışma 3-də görə nə yazılıb? Tənlikləri həll edin. Tənlik verilib. E, buranı silək, davam edəyək. Eee, davam edəyək. Tənlikləri həll edəndən əslında e, mənim nümunələmə və yəni bu izaha baxmağa ehtiyac yoxdur. Yəni indi mən ikilərini ümumə yazacağam. Çünki buaqda danışmışıq. Sanki 1-in 2-nin davamıdır. 1-in 2-nin davamı n. Burada yazır ki, n bərabərdir 100 n bölünsün 102 bərabərdir 6. Burada da yenidilik biz e, bölləri tapmalıq. Bölləri tapmaq üçün indi qisməti bölənə vururduq. Yazaq da burda. Yəni xətt çəkək. n bölünsün 102 bərabərdir 6. Deməli n bərabər olacaq 6 vurulsun 102 n də bərabərdir 612. Digərində x bölünsün yazıb x bölünsün 240 bərabərdir. Bunu nümunə olaraq yazmıraq çünki hər ikisində biri vuruğa aid bölənə aid yazdık, bölənə vuruğa aid yazaq. B vurulsun 8, B vurulsun 8 = 456. B vururlardan biridir, məçul vuruqdur. Məçul vuruğu tapmaq üçün ə, hasili 456-nı bölürük məlum vuruğa 8-ə, B də məçul vuruq bərabər olacaq. Deməli ə, 57 olar. 57 cavab. Ola bilər ki, mən səhv şifahi hesabladım, səhv olsun, diqqətli olarsınız. Siz e, tam olaraq sütun şəklində yazıp hesablayarsınız ki, cavabınız səhv olmasın. E, bir də nədir? E, deməli, böləni tapmasız sonucunu yazaq. 124 yazır ki, 124 bölünsün h Yəni ki h bərabərdir 4. Dedik ki, istənilən hərf məhzulun yerinə istənilə latın qrafikalı hərfi yaza bilər. Yəni bu hökman L yazılmalıdır və yaxud da X Y yazılmalıdır. Bu ə, vacib deyil. Böləni necə tapırdıq? Böləni tapmaq üçün yəni ki h bərabər olacaq, bölünən 124 bölünsün qismət 4. h də bərabər olacaq 124-ü 4-ə bölsək əyəcək. E, deməli 25 25 31 eləyir. 31. Deməli bu da n deyil. E, H = 31. Bu qədər keçək e, növbəti çalışma bura yerdə silək davam edəyərik. Növbəti çalışma 4-də ürək löyədə hər məsələyə uyğun 2 tənlik qurmaqla həll edin. Aha. İndi e, diqqətli olun. Yazır ki, 2 e, ədədin hasili 174-dür. Ədədlərdən biri 3-ə bərabərdirsə, digər ədədi tapın. E, diqqətli olaq. 2 ədədin hasili birinci ədəd vurulsun, ikinci ədəd hasil e, də bərabərdi nəcə? 174-də, 174-də. Dişi ədədlərdən biri 3-ə bərabərdir. Piri 3. Fərqi yoxdur. Burda yazaq 3. Digərinə bərabərdir. Digəri tap digərini tapın deyir. Digərində bilmirik olsun A. Bilmədiyimiz, yəni məhsuldursa bunu hər hansı bir hərflə işarə vurma işarəsidir. E, sizi çaşdırmasın. Tənlik alındı mı? Bəli, tənlik alındı. Deməli 3 vurulsun A bərabərdir 170-dir. Və ya hoxda digər tərəfdən siz tənlik həll edirsiniz və yaxud da yenə də baxdıq ki, 2 ədədi bir-birinə vururuq. Vurduqmu? Bərabər oldu 174-ə, düzdümü? 174-ə. İndi diqqətli olaq. Biz ərəllərdən biri nədir? 3-dür. Biz birini eləyə bilərik də. Bu 174-ü nə isək, ədədlərdən birinə bölsək, yəni 3-ə bölsək, ədədlərdən birinə bölsək 3-ü alarıqdı. Ədədlərdən bir digər ədədi almış olarıq və yax da ə, diqqətli olaq. Deməli birinci vuruğu 3 yazmışdıq, indi 3-cü vuruğu, 2-ci vuruğu 3 yazırıq. Burda a yaza bilərik. Diqqətli olaq. Bu ə, birinci ə, məsələ aid, məsələdə də şərtə aid ə, ifə tənlik qurduq, 2 tənlik qurduq. Digərində yazır ki, ədədlərdən birini digərinə böldükdə qismət 12 alınır. Bölən 6-ya bərabər olarsa, bölünən neçədir? Burada da ədədlərdən birini digərinə bölmək. Belə də istə, birinci ədəd bölünsün digər bir ədədə bölünür. Diçə qismət neçədir? Qismət bərabərdir 12. Bölən 6-ya bərabərdir. Bölən 6-ya bərabər isə bölünən e, nə isə olar, 1 milich bölünən olsun, e b. Artıq nə oldu? Tənlik qurduq. E, Məcəl nə oldu? Bölənləri tapmaq üçün qisməti vururduq nəyə? E, bölənə, 6-ya vurarıq, bölünəni tapaırıq. Bu e, tənlikdə həll edirsiniz. Digərisi iki tənlik qurmalıyıq. İki tənlik qurmalıyıq. Artıq e, diqqətli olaq, diqqətli olaq. Nəyin əməliyik? Biz e, bilirik ki, qisməti nənəsək e qismət e, bölənə vursaq nəyi taparıq? bölənləri tapmış olarıq. Düzdür mü? E, və ya diqqətli olaq. E, bölünəni qismətə bölsək bölənləri demək, bax bunlar xatır. Bölünəni qismətə bölsək bölən nəcisidir? Bilmirik nəcisidir? Bax bölünən bölsək qismətə qismət məlumdur. 12-yə bölsək nəyi taparıq? böləni taparıq. Bərabərdir e, 6 eləyəcək. Burada da bölünən neçədir bdir və ya da b olmasın. İndi b yazmasaq yazaq c yazaq. Fərqi yoxdur. Yəni iki tənlik qurduq. Altda -alt da yazdım, çaşmayasınız. Bu birinci tənlik, bu da oldu ikinci tənlik. İki tənlik burada da iki tənlik qurduqmu? Qurduq. Bu da oldu iki tənlik. Bu qədər. Bu sonuncu çalışma oldu bu səhifə üzrə. Növbəti video izahlarda görüşənə qədər hələlik.